Goranboyda iri tonnajlı yük avtomobili bir neçə minik avtomobilini yararsız hala salıb. Hadisə Bakı-Qazax avtomagistralının Goran qəsəbəsi ərazisindən keçən hissəsinə baş verib. Hərəkətdə olan Mercedes markalı tırın şininin partlaması nəticəsində iri tonnajlı avtomobil əvvəlcə yol ayrıcı məhəccərə, daha sonra isə yolun kənarında olan 2 Mercedes və 1 VAZ-21099 markalı avtomobilə çırpılaraq onları yararsız hala salıb. Qəza zamanı tırın sürücüsünün xəsarət aldığı bildirilir. Faktla bağlı araşdırma aparılır.